Elektrik təsərrüfatı köhnə olduğu üçün bizdə çox tez-tez qırılmalar baş verirdi və cəmiyyətdə sakinlərin demək çox narazılığına səbəb olurdu. Elektrik avadanlarımız yanırdı, sıradan çıxırdı və buna görə də biz çox əziyyət çəkirdik. Regionların sosial-iqtisadi inkişafına dair dövlət proqramına uyğun olaraq Lənkəranın daha 5 kəndində Verabul, Daştatük, Girdəni, Separadi və Gərmətükdə yenidən qurma işləri davam etdirilir. Yeniləmə işləri ötən əsrin 60-70-ci illərində qurulan elektrik şəbəkəsi üzərində aparılır. Elektrik təsərrüfatının bərpa işləri 2500-ə yaxın abonent olmaqla 14000 sakinə əhatə edir. Dördünə yaxın sakinin yaşadığı Virabul kəndində artıq 500-dən artıq dayaq dəyişdirilib. Hazırda isə köhnə istismar müddətini başa çatdırmış naqillər, Sovet dövründən qalmış naqillər dəyişdirilərək onların yerinə müasir izolyasiyalı yeni sıt kabellər çəkilir. Ümumilikdə kənddə 1800 ədəd dayağın, 30000 metrdən yuxarı yeni nəsil sip kabellərin dəyişdirilməsi nəzərdə tutulur. Verabul kəndinin böyük əksəriyyətində elektrik şəbəkəsi həyətyanı sahələrdən keçirdi. Hal-hazırda isə biz həmin şəbəkələr ləğv olunaraq yeni tipli şəbəkə quracaq və heç bir məhəllədən şəbəkəmiz keçməyəcək. Son 30 ildə bölgə üzrə əhali sayı 30% artdığından bərpa işləri çərçivəsində yeni transformator məntəqələri də inşa olunur. Verabul kəndində deməli labid olan transformatorlardan artıq olaraq 6 ədəddə yeni transformator güc mənbəyi artırılacaq və yeni qurulmuş məhəllələrdə də bizim transformator məntəqələrimiz olacaq ki, bu da gərginliyin normal və fasiləsiz olmasına təminat yaradacaq. Eyni bərpa yenidən qurma işləri Lənkəranın Gərmətük qəsəbəsi, Daştatük və Girdəni kəndlərini də əhatə edir. Bundan başqa, vətəndaşların həyətlərində olan sayğaclar da yeniləri ilə əvəz olunacaq. Eyni zamanda bu sayğaclar həyətdə yox, həyətdən kənarda, yəni qapının giriş hissəsində, çöl hissədə qoyulacaq. Bu da mühəndislərin sayğaclara daha rahat şəkildə baxış keçirməsinə, eyni zamanda da vətəndaşların narahat etməməsinə imkan yaradacaq. Yaxın vaxtlarda isə şəhər mərkəzində yüksək gərginlikli xətlərin yenisi ilə əvəz olunmasına başlanılacaq. 53400 abonentin olduğu Lənkəranda 2015-ci ildə 30 kənddə kabelləşmə işlərinə start verilib. Bunlardan artıq 17-si tam, 8-i qismən kabelləşdirilib. Pərvanə Əhmədqızı, Rövşən Məmmədov, Günel Habilqızı, ASTV Xəbər.